Ekber ey senem, Allahu Ekber ey senem, hüsnünde heyran olmuşam, hüsnünde heyran olmuşam. Gövsi güzehdir kaşların, gövsi güzehdir kaşların, ya yine kurban olmuşam, ya yine kurban olmuşam. Üzündür cennet gülü, boyun hakikat servidir. Eşkinde mən bülbül kimi aləmdə dəstan olmuşam. Eşkinde mən bülbül kimi aləmdə dəstan olmuşam. Bütün bəşəriyyət üçün yaşayan insanlar, doğulan insanlar onlar özlərindən asılı deyil. Çünki onlar rahat ailə qurub, rahat bir ömür sürə bilərdilər. Çünki onların doğulanda onların əmraziyə gətirdiyi bir işlər olmalıdır. Ona görə o, elə bil ki, o kod qoyulub ora ki, bu stillə sən, bu həyatı yaşamalısan. İnsanı əhatə eləyən hər nə varsa, onlar birlikdə meydana gələndə nəsimi yaranır. Ya nəsimi kimi şəxsiyyətlər yaranır. Gedirəm. Qulluq eləyə bilmərəm mən sənə şah. Mənə yox. Sən Azərbaycana gərəksən. Bəşəriyyətə gərəyəm mən. Ariflərdəndir, irfan əhlidir. İrfan olan, əhli olan şəxs isə əlbəttə ki, İrfana ilk qədəmini dərvişliyi ilə atır və Nəsimi də öz əsərlərində dönə-dönə dərviş olduğunu deyir. Mən ki, dərvişəm, fəqirəm, padişahı, aləməm, ruhi bir rəngəm, üçün rəngə gəldim, Adəməm. Şeyh cəhətdən çarə nasirdir məni faş eyləyən, yoxsa mən gənciyini vəhdətdə nuri əvhəməm. Aləmül qeybin süfatı məndən oldu aşikar. Ey bəsirətsiz, məni gör ki, nə zati əzəməm. Ey Nəsimi, çünki iş təqdir əlindən işlənir. Fariğəm dünyada və üqbada qəmlən, bi qəməm. Deyir ki, əgər mən bu dünyada maddi görünüş etibarilə bir dərvişəmsə, mənəviyyət aləmində mən bir padişah qədər ali bir mənsəbin, ali bir mövqinin sahibiyəm. Şair hərdəm xəyal olur. Dərviş. İstibdad səni də sındırdı. Ey xaliq insan. Mən körək deyiləm, dərviş. Sınmaram. Xronologiyanı getsək ard-arda, onları şərh eləsək, təhlil etsək, məlum olar ki, Nəsimi və onun kimi bir çox şəxs də, böyük şəxsiyyət də tarixi zərurətdən meydana gəldi. Bu insanları həyat yoğurdu. Bu insanları düşdükləri zaman yaratdı. Nəsimin dinini başa düşməyənlər belə orta əsrlərdən bəri Nəsiminin o əqidəsi uğrunda fədakar mübarizəsi nəticəsində əqidə şəhidi olduğuna görə nəinki yaxın və orta şərq ölkələrində, ədəbiyyatında o əbədiləşdi. Tarixə düşmüş bir hadisədir, Nəsiminin faciəli ölümü. Bütün bunları birlikdə təsəvvür edə necə deyərlər, Nəsimi alınır. İnsan özü fikirləşsə, məgər hamı deyər ki, mən rahat olum da. Amma onun içində bir o vicdan var, xalq var, dünya var, insanlıq var, Allah var. O şeyi bağlaya bilməz, gözünü yuma bilməz. Nəsimi də həmən o insanlardan biridir ki, bu dünyavi bir sözün haqqı
dünyaya gelmeli. Ey özünden bir haber gafil oyan! Hakka gel ki hak değil batil oyan! Olma fani aleme mail oyan! Mərifətdən nəsnə qıl hasil oyan! İmadəddin Nəsimi cəmiyyəti yönləndirən bir siyasətçi də eyni zamanda. İmadəddin Nəsimi eyni zamanda xalqı doğru yola çağıran bir vaizdir. Eyni zamanda hökmü ilə, həqiqətlə yalanın arasında olan fərqi göstərən bir hakimdir. Ədalət duyğusunu insanlara ötürən, onu fərqləndirməyi bacaran bir hakimdir özü də. Ey bülbülü qüdsi, nə giriftar qəfəssən, sındır qəfəsi, təzə gülüstan tələb eylə. Məsəl üçün, burada əmr edir, başqa insanların qarşısına vəzifə qoyur. Bu vəzifə qoyduğu halda bir şair deyil. Çünki şairin dili daha kövrək, lətif, zərif sözlərlə fikrini bildirir, danışır. Amma burada bir hakimdir, bir hökm sahibidir. Amma bir başqa yerində özü haqqında bir məlumat verir, bir ruhaniyyətdən söhbət eləyir, eyni zamanda mərtəbə göstərir. Gah çıxmışam İsa kimi çərx üstündə oturmuşam, gah varmışam Yusuf kimi Misr içrə sultan olmuşam. Bu şeirində isə həm özü haqqında, həm daşıdığı həqiqət barədə məlumat verir. Div bizim dilimizdə cəhalət rəmzidir. Necə yani bizim dilimizdə? Sizin diliniz ayrıdır. Bizim şairi? Heç kimsə Nəsimi sözünü fəhm edə bilməz. Bu quş dilidir. Bunu Süleyman bilir ancaq. Quş dilidir anı Nəsimi, anı Süleyman bilir ancaq. Bunun yəni məlumdur ki, Nəsimi hürufi idi. Və hürufilərin özünə məxsus simvolik dili vardı, məcazlardan ibarət dili vardı. Bu məcazlardan ibarət dili nəinki hürufilə, bütün irfani poeziyada, təriqət şeirində başa düşmək lazım idi ki, şairi anlayasan. O rəmzləri anlamadan şeirin tam mənası ilə başa düşmək. Məsələn, Nəsimi ana dilimizin bütün incəliklərdən istifadə eləyir, xalq dilindən istifadə eləyir ki, ideyaları yayılsın. Və doğrudan da oxuyanda görürsən ki, feillər, mübtəlalar yerində anlaşılır, amma o rəmzlər anlaşılmadan tam mənası ilə Nəsimi başa düşmək olmaz. Bu mənada əlbəttə ki, o məcazlardan ibarət bir dil kimi onu quş dili deyir Nəsimi. Oxuyarsan bu kitabları? Və Allah olaram. Elmli və ədalətli şah, iki qat Allahdır. Ümumiyyətlə, o birisi şairlərimizin də qəzəllərini mən oxuyanda, orada elə, ola bilsin ki, elə bir fəlsəfi bir söz var ki, onu mən gərək mütləq soruşam və biləndən öyrənəm. Amma mən öyrənmədiyimə görə, bəzilərini olur təsadüf soruşmuşam bilgilərdən, amma soruşmadıqlarımı özüm bir aləm yaratmışam orada. Güva belə deyir, belə deyir şair. O mənə kifayət edir məni odlandırmağa. Ey bülbülü qüdsi, nə giriftarı qəfəssən, sındır qəfəsi, tazə gülüstan tələb elə. Bu söz adama rahat deyə bilməzsən ki, onu oxuyanda gərək bunu nə ritimdə oxuyacaqsan, necə deyəcəksən, orada alışıb yanmalı. Hamı mənə Peyğəmbərin elçisi deyil, təzim edir mənə. Təkcə siz itaat eləmirsiniz. Niyə? Sənin hakimiyyətin qılınc və qorxu üstündə bərqərardır. Nəsiminin şəxsiyyətinin bundan başqa daha bir maraqlı cəhəti də var. O da şairin dövlət xadimi olmasıdır. Nəsimi Şah İsmayıla qədər artıq xüsusi ideoloji baza üzərində qurulacaq Türk dövlətinin qurulması uğrunda fəaliyyət göstərib. Güclü, gücsüz insan yoxdur. Kamil insan var. Bir də cahil. Cahilin tərzi həyatı, heyvanatın tərzi həyatı ilə doğrudan duyğundur. Qılınc, küllü qırğın, din, Allah xofu. Hamısı hökmranlıq üçün gərəkdir sənə. O, ömür kimi yaşamaq istəsəydi, bizdən qat-qat dövlətli yaşayardı və xanların, şahların, öz dövrünün bütün rəhbərlərinə xoş gələrdi. Amma o istəmədi, haqq yolu tutdu, haqqın dərgahına getdi. Ona görə də haqq heç vaxt nazilər üzülməz. Ona görə də Allah həmişə belə insanları təzədən təkrar elətdirir ki, ay insanlar, düzgün olun, insafa gəlin və insan olun.
Azərbaycan dilinin varlığında Nəsiminin oynadığı rolu bəlkə ikinci bir şair oynamayıb. Çünki qrammatikasını doğru düzgün istifadə eləmək, ki bu gün də biz həmin o qrammatikadan istifadə eləyirik, qrammatikasının əsasını qoymaq o deməkdir ki, üstündən az bir zaman keçəcək Məhəmməd Füzuli dünyaya gələcək, üstündən az bir zaman keçəcək Azərbaycan dilli Səfəvlər imperiyası meydana gələcək və Şah İsmail Xətai kimi bir nəhəng ədəbiyyatımıza və eyni zamanda Azərbaycan siyasi tarixinə qədəm qoyacaq. Nəsiminin ana dilində yazdığı şeir və ana dilindən bu cür mükəmməl istifadə etməsi ədəbiyyatda Azərbaycan tarixini də eyni zamanda müəyyənləşdirdi. O, elə Mürşidi Fəzullah kimi hürflik təriqətinin ideoloji bazası üzərində qurulacaq Türk dövləti uğrunda fəaliyyət göstərib. Günlər, həftələr, aylar, illər insan üzünün cizgilərində əks olunur. İnsanın üzü böyük kitabədir. Nəsimini bəziləri kafir hesab edirdilər. Dinsiz hesab elədiklərinə görə onun irsini bəhrələnsələr belə adını çəkmirdilər. Təəssüf ki, son dövrlərə qədər belə olmuşdur. 70-ci ildə Ulu Öndər Heydər Əliyevin çox böyük nəzarəti ilə Nəsimini tədqiqatı çox geniş bir vüsət aldı. Nəsimin bədii təfəkkürü elitar bədii təfəkkürdür. Çünki burada təzad var. Təzad olan yerdə, konflikt olan yerdə həmişə bir hərəkət var, dinamika var. Buna görə də onun yaradıcılığı və onun şəxsiyyəti bütün zamanlarda incəsənətin müxtəlif növlərində olan yaradıcı adamları özünə cəlb edib. Bu ədəbiyyat da ola bilər, bu heykəltəraşlıq da, rəssamlıq da ola bilər, bu musiqi də ola bilər və doğrudan da belədir. Həmin illərdə Nəsimin özünün obrazının açılması və eyni zamanda onun yaradıcılığında qarşıya qoyulan o məqsəd, ideyanın açılması bəstəkarları da özünə cəlb elədi. Və xüsusən Fikrət Əmirovun 1973-cü ildə yazdığı Nəsim haqqında dastan xoreografik simfonik əsəri musiqinin dili ilə bu Nəsimini açdı və bu emosional təsir ilə tamaşaçını Nəsimini daha çox tanıtmağa başladı. Həmin illərdə Cahangir Cahangirovun Nəsimi kantantası, Azər Rızayevin, Süleyman Ələsgərovun, Səhid Rüstəmovun, Tofiq Quliyevin mövzulara, məxluqlarlı janrlara müraciət edirdi. Nəsimin yaradıcılığı insanlar üçün bir işıqdır. Allaha bir özünə məxsus bir yoldur. Ona görə həmən o Nəsiminin yaradıcılığından kim istifadə edirsə, bütün sənət nümunələrində qeyri-adi bir sənət nümunəsi olur. Olmuşam haqqı, hənəl haqq söylərəm. Haqq mənəm, haqq məndədir, haqq söylərəm. Nəsimin qəzəllərini deyəndə də görsən aktyor istər-istəməz başqa bir hala düşür. Dilbərə, dil səndən özgə bir dəxi yar istəməz. Çün müyəssər oldu vəslin, qeyri didar istəməz. Könlümə eşqini qismət üçün əzəldən qıldı hə. Ta əbəd eşqindən özgə nəsnə zinhar istəməz. Birinci, biz bu muğama başvuranda müəllimlərimiz bizi öyrədəndə İrəhmətlik Ağaxan müəllim, mənim müəllim, ustadım Dilbərə, mən səndən ayrı, təndə canı, nə elərəm? Onu qəzəl kimi oxunurdu, onu həm də mahnı kimi musiqili qoşdu, onu oxudular. Dilbərə, mən səndən ayrı, təndə canı, nə elərəm? Malı bil ki, tacı təxti, xanımanı, nə elərəm? Nəsiminin yaradıcılığı elə bir şeydir ki, yəni, hansı sahədə müraciət olunsa, o sahə çox gözəl yəni, nəticə verəcək. Konkurs elan olunmuşdu. Çox rəssamlar o vaxtı bu portret üzərində çalışırdılar. Mikayıl Abdullayev çox dəqiqliklə onun portretini işləmişdi. Çünki 600 il bundan qabaq elə bir nə miniatürələrdə, nə Nəsimi haqqında çox adamın məlumatı yox idi. Qəmin varından ey dilbər, Könül qaynar, içim yanar. Açılış oldu ki, bu ilk Türk-Azərbaycan
şairi belə bir tragik həyat sürüb və belə bir insan olub. Amma bu o demək deyil ki, hələ bu obraz axtarışından sonra tam bu bu mövzunu açmaq olur. Onun ancaq xarici görünüşünü biz görürük portretdə. Amma Həsən Seyidbəylinin sayəsində böyük bir monumental əsər yarandı. Nəsimin filminin bu cür alınmasının bir səbəbkarı da bizim böyük şairimiz Rəsul Rzanın xidməti olubdur. Onu bir aylıq ezan eləmişdilər Hələb şəhərində. Gedib Nəsimi haqqında, edamı haqqında, yaradıcılığı haqqında divanlarını da yığışdırıb gətirmişdi, çoxlu material gətirmişdi. Mən romanın ikinci hissəsini yazanda heç bir şətinlik çəkmədim. Çünki daxil olmuşdum materialın içərisinə. Demək olar ki, Nəsimi həyatının içərisində yaşayırdım. Senarini göndərdim Moskvaya. Orada bizim mərkəzi komitədən Heydər Əliyevin xəbəri olmadan bu işə müdaxilə edənlər oldu. Senarinin əleyhinə çıxış edənlər oldu, gizlin çıxış edənlər oldu və kinematografiya komitəsində də rəy yaratmışdılar. Bunu öndərimiz Moskvaya. Zəng eləyib ki, bəs Nəsimi senarisini niyə siz təsdiq eləmişsiniz? Heydər Əliyev deyib ki, mən bəyənmişəm. Kimdir bunu bəyənməyən? Adilə zəng eləyir. Adil də məni kabinetə çağırdıranda ayaq üstür. Qarşıladı məni. Mavini çağırdı, dedi ki, Rusça dedi. Film Nəsimi zapuskayetsa v proizvodstvo. Dai prikaz. Şair Nəsimi? Bəli, hökmdar. Bunlar da Fəzlin xəlifələridir. Aktorları seçəndə rəssama tapşırdı ki, sən Nəsiminin portretini çək, mən ona baxım, aktyor seçim. Bu qısa müddətdə Nəsiminin portretini çəkdi. Mənə zəng elədi ki, Elçin Aslanov, portret çəkib gəl bax. Gəldim, baxdım. Dedim ki, mənim də təsəvvürümdə elə belədir. Nəsimi filmini, ssenarisini mən xəstəxanada verdilər mənə. Mənim özümə inamım yox idi, özüm çox ruh düşkünlüyü vardı məndə və mən eşitmişdim ki, o vaxtı Nəsimi filmi çəkiləcək, təbii ki, məni çəkməyəcəklər, çünki ora məşhur, təcrübəli aktyor çəkiləcək. Ona görə də mən özümü heç hiss eləmirdim. Sonradan mənə təklif elədilər, mən çox inamsız yanaşdım bu işə. Ey müsəlmanlar, bugün olyar, pünhan ayrılır, ağlamayım, neyiniyim? Cün gövdədən can ayrılır. Hətta o vaxt Nəsimi yubiley komissiyası vardı. UNESCO keçirdirdi onun yubileyin. Və sədr mərhum prezidentimiz Heydər Əliyev idi. Mavin Qurban Xəllov. Qurban Xəllov zəng eləyib Seyid Bəyliyə ki, Nəsimiyə kimi çəkirsən? Deyib ki, bir cavan oğlan var. Deyib, nə danışsan? Bu risk vaxtı deyil. Nə danışsan, olmaz, sən bir təcrübəli aktyor götür. Və bu söhbətdən 3-4 gün sonra Seyid Bəyli çox düşünüb, daşınıb və sonra təzdən zəng eləyib ki, Qurban Əliyev, mən istəyirəm oğlanı çəkəm. Deyib ki, bütün məsuliyyəti öz üzərinə götürürsən. Axşam zəng elədi ki, televizoru tez aç, bax. Dedim, açıqdır. Dedi, orada teatr institutunun bir tələbəsini göstərəcəklər, adını da deyəcəklər, Rasim Balayev. Ona bax, mən onu Nəsimin roluna istəyirəm. Rasim Balayevə baxanda mən Elçin Aslanovun çəkdiyi şəkili gördüm. Filmdə bir var qirayət kimi şeir deyəsən, bir də var o şeir orada yaranır və o şeiri elə bil ki, o onun fikirləri idi və o qirayət kimi lazım dördü. Üzünü məndən nihan etmək dilərsən, etmə gil. Gözlərim yaşım rəvan etmək dilərsən, etmə gil. Rasim müəllim, Allah canı sağ olsun, o canlı Nəsimi ilə biz elə o Fərqanə xanımın toyunda birinci addımı atmışıq. Gəldim, dedim, səni bu hüsn-i cəmalı ilə, kəmalı ilə görüb, qorxdular, həq deməyə döndülər, insan dedilər.
seni bu hüsnü cemalı, bu kemal ile görüp korktular hak demeye, döndüler insan dediler. Gördüm aktör necə bir anda onun sifəti, obrazı dəyişdi, hətta belə vəhmələndim. Birdən başladı. Çünki eşqin məskənidir könlümün viranəsi. Həsrətə anı məkan etmək dilərsin. Etmək. Çünki eşqin məskənidir. Onun fəlsəfəsinə gedib çıxmaq olmur. Onu muğamatın içində yoğurmağa da çox böyük ustalıq lazımdır. Yoğurulmur. Çox qəribə bir şeydir. Həmahəng qoymağa usta da əzəm lazımdır. Təzə-təzə muğam oxuyan, onu götürüb oxuyanda belə çox yoğura bilməyəcək onu. Nəsiminin dediyi o fəlsəfi sözlər, mütəfəkkirlik o musiqidə özünün aramını tapır. Musiqi ağır-ağır addımlayır. Ağır-ağır addımlamağına baxmayaraq çox maraqlı bir dinamika verir. Müəyyən qəzəllərin biz ritmə salıb oxumuşuq. İstərsəməz orada bir ritim var. O ritim bir musiqi yaradır özünə məxsus. Sən onu istədiyin kimi yox, o istədiyi kimi səni apara bilir. Yəni onun özünə məxsus bir ritimləri var. Hal musiqisi yaranır onun qəzəllərindən. Kim götürsə, çalıb oxusa, ondan istəsə ki, bir şey musiqi düzəlsin. Qəzəl kimi oxumaq yox, ritimli bir musiqi düzəlsin. İstərsəniz o musiqi hal musiqisinə oxşayır. Yəni, eşq musiqisi, yəni elə yüngülbari oynamaq musiqisi çıxmır. Siratim üstəqim üzrəm Gözətdirəm rahibi İblisin talib etdi Yola minnət eyləmə Məsələn, Nəsimi şeirində maraq doğuracaq şəkillərdən biri əksdir. Təhsin qıladır əzcan, əzcan qıladır təhsin. Nuşin qıladır ləbin, ləbin qıladır nuşin. Yəni, güzgüdəki əks kimi sözləri əks sırayla təqdim eləyir. Yəni, bu kimi şeirlərlə sanki Nəsimi bildirmək istəyir ki, Türk şeiri də, Fars şeirində və Ərəb şeirində olduğu kimi bu poetik formaları ifadəyə yararlıdır. Bu, belə deyək, poetik formaları ana dilimdə də uğurla ifadə etmək mümkündür. Çox istərdim onun enerjisindən gəlsin, xəbərdar olun. Amma o yazdığı qəzəllər ki var, Bəyək dedim, o ritmin o halına düşəndə istərsəməz adam bu yerdən müəyyən qədər aralanır. Bu canlı həyatdan gedir başqa bir həyata. Və ona görə də onun müəyyən bir iki dənə qəzəlləri var ki, biz Fərqanə xanımla duetə oxuyuruq. Orada o eşq görkür. O görüşmək eşqi deyil, nədir bilmirəm, amma onun halını biz yaşayırıq. Zərəcə küy, zərəcə tamahım yoxdur. Onların həyat və yaradıcılığı, onların bədii təfəkkürlərini düzgün tutanda maraqlı əsərlər çıxır ortaya. Musiqi ilə böyük o şairin sözünün bir ahəngi tapılır, bir vəhdəti tapılır və bu vəhdətdə fikir ortaya çıxır. Bağrımı qan eylədi acı fərağın, gəl iriş, eylə bir vəslə şərabi xoşgüvarım, haradasan,
Senden ayrı könlümün yoktur vefalı yar dost. Ey cefasız hüsnü kamil yadigarım. Haradasan? Müəyyən o beytlər var ki, o bizə çox xoş gələ bilir. Amma o mahiyyəti, o qəzəl nə deyirsə, onu biz o səviyyə gəlib çata bilmərik. Çünki onu biz bizi kimsə aşlasın onu. Çünki bu dil bəramən səndən ayrı təndə canı neylərəm, malı mülkü, tacı təxti, xanımanı neylərəm. Bu, rahat söz olduğuna bu biraz məşhurlaşır. Biz məsəl üçün, bu Allah canını sağlayırsa, Rasim Balayevlə çox yerdə Allahu Əkbər, ey sənəm, hüsnündə heyran olmuşam, qövsü güdəkdir, qaşların yayına qurban olmuşam. O deyirdi, mən də müqamatla oxuyurdum onu. Yəni, müəyyən qəzəllər var ki, biz biraz onu dinləyə bilirik, balaca tuta bilirik. Amma çox fəlsəfəsi, çox ağır şair olduğundan onu biz hələ yəni gündəlik oxuduğumuz qəzələrin içinə sala bilməmişik. Mən onu əzbərləyib, özümki eləyəndən sonra onu hər cürə, hər təsnifdə, hər mahnıda oxuya bilirəm mən onu. Ona görə onu oxuyanda onun yağı balı çıxır. Ölkə başı cənab İlham Əliyevin sərancı ümumiyyən Nəsimi ilə elan olundu. Bu da təsadüfi deyil, bilirsiniz. Zaman-zaman keçir və biz Nəsimiyə yeni baxışlarla gəlirik. Artıq 6-7 aydır Azərbaycanda müxtəlif janrlarda, müxtəlif səhnələrdə, müxtəlif formalarda gənclərdən tutmuş çox təcrübəli yaradıcı adamlara qədər yanaşmalar var. Gözüm nuru. Bu bədbəxtlər heç vaxt bilməyəcəklər sən necə müqəddəs ucalıqdasan. Get. Həmişə uca ol. Get. Qəm yemə. Gedən cismimdir. Ruhum sizdədir. Sıfırdan başlayan hər bir şey, istər mənfiyə doğru, istər müsbətə doğru sonsuzluğa qədər artır. Bu bir hərəkətdir. Hərəkət yoxdursa orada kəmalat ola bilməz. Hər bir şey dünyada kainatda hərəkətdədir. İnsan da hərəkətdə olmalıdır. Bu həm ruhani hərəkət, həm fiziki hərəkətdir. Bunlar bir-birini tamamlamalıdır. Nəsimi düşüncəsi xalq üçün idi, insanlar üçün idi, bəşər üçün idi. Bu, təbii ki, burada dayandığı yerdə, yəni sükut əslində həmin o mənəvi hərəkatın ölümü deməkdir. Baxın, Nəsiminin həyatındakı sükut var. Məndə sığar ki cəhan, mən bu cəhana sığmazam, gövhər ilə məkan mənəm, kövn məkana sığmazam. Şəhadətə yetdi, orada bir sükut var idi. Yəni, fiziki həyatı bitdi. Amma bugün, 21-ci əsrdə, biz hələ də İmadəddin Nəsimidən danışırıqsa, bu onun o mənəvi hərəkətinin hələ də davam etdiyini göstərir. Yəni, həmin o sıfırdan müsbət sonsuzluğa qədər hərəkət yenə də davam edir. Həmin sıfırdan başlanan o müsbətə qədər gedən yolda həqiqət olduğuna görə, doğruluq payı olduğuna görə, bugün də 21-ci əsrin insanını da düşündürə biləcək qüdrətdə, qüvvədə olduğuna görə Nəsimin hərəkatı dayanmır. Bu hərəkət və hərəkat sonsuzdur. Sən yar dildar istəmə, sən yar dildar istəmə. Bir vəfadır üçün bu aləm, kimdən istərsən vəfa.